salamlayıram bütün izleyicilerimizi. Bize bakan, bizi izleyen, günlerdir yolumuzu gözleyen herkesi ürəkdən salamlayıram. Cümə günündə cümləniz mübarək ve Ramazan ayının artık sonuncu günlerini de yaşayırıq. Allah bütün niyetinizi, bütün orucunuzu, dualarınızı kabul etsin. Allah şehitlerimize rahmet etsin. Allah şehitlerimizin yerini behişt etsin, cennet etsin ki onsuz da onların yeri oradır. Bugün bizim gençlerimizin, bugün bizim evladlarımızın, bugün bizim rahat nefes almağımızın tek sebepkarıdırlar. Onlar Allah analara səbir versin. Allah analara dözüm versin. Ve onlar sadece olarak seçilmişlerdir. Ve o analar da bizim igidlerimizi, kahramanlarımızı, torpaq uğrunda canından keçen o oğullarımızı dünyaya getiren analardır. Yani siz anasınız, necə ki ana vətəni koruyan övladları boya başa çatdırmışsınız vətən üçün, vətənin keşiyində dayanmağa göndermişsiniz. Ona görə də biz bu torpaqlara ana torpaq, ana vətən deyirik. Ana qədər əziz, ana qədər müqəddəs və ana qədər canımızı fəda edə biləcəyimiz bir mövhümdür vətən, torpaq. Bütün şəhidlərimizə rəhmət dilirik. Allah əsgərlərimizi qorusun. Məncə bu Ramazanda, bu orucluq ayında düşünmürəm ki, hər kəs niyyətlərini başqa istiqamətə yönəltdi. Və mən əminəm ki, o dualarınızın, o niyyətlərinizin, o arzularınızın içərisində əskərlərimiz için de dualarınız var, dualarımız var. Allah onları korusun. Keşiğimizde dayanan, torpağın keşiğinde duran bütün əskərlərimizi Allah Teala korusun. Anaların duası onsuz da onlara yeterli olur. Ama ana ürəyi, yani başka bir şeydi. Anaların ürəyindən gələn o dualar mənə gəlir ki, yani sizden bizden daha tez qəbul olunur. Biz həmişə belə bilmişik gözümüzü açandan ki, ana duasının yerini heç bir şey verə bilməz. Deyirəm və həftə sonumuzu da biraz qəmli notlarından, biraz vətənimizə aid, biraz torpağımıza aid həm qonaqlarımızla, həm də söhbətlərimizlə yekunlaşdırmağa çalışırıq. Günlərdir əyləncəli verilişlər bilirsiniz ki, televiziya məkanlarında dayandırıldı və təbii ki, belə də olmalıdır, belə də olacaqdır. Tək yaxşı xəbərlər alaq, belə üzücü məlumatlar, belə üzücü xəbərlər gəlib çatmasın. Qələbəmizin, zəfərimizin dadını doya-doya çıxara bilək. Çünki may ayında da bilirsiniz, Şuşa günümüz var, may ayında çox böyük, özəl günlərimiz var. Heç olmasa, Allaha qurban olum, yəni bu zəfərimizin, bu qələbəmizin dadını çıxara bilək. Və bu qələbəni, bu zəfəri də bizə yaşadan onlardılar, igidlərimizdirlər, qəhrəmanlarımızdılar, şəhidlərimizdirlər. Hansı ki, ömür boyu onlar bizimlə olacaq, ömür boyu bizimlə yaşayacaq. Bilirsiniz ki, şəhid heç bir zaman ölmür və onun, onların ruhu, onların o igidliyi, onların o şücaəti bir ömür boyu bizim dilimizdə dastandır, övladlarımıza da bir misaldır. Bizim qələbə və tarix salnaməmiz bizim şəhidlərimizin adı ilə bağlıdır. Allah əsgərlərimizi qorusun. Xəbər ətərə başlayırıq, əziz tamaşaçılarımız. Bugün sizinlə bərabər, təbii ki, bir qədər bu mövzulardan da danışaraq, o qəlbimizin onsuz da acısını, qəlbimizin, ruhumuzun ağırlığını heç bir şey silə bilməz, heç bir şey də azalda bilməz. Sadəcə olaraq, biz də davam etməliyik, davam etsək belə içimizdəki o buruqluq onsuz da illərdir ki var və illərdir ki bu davam edəcək. Üzümüz gülsə də, üzümüzdə təbəssüm olsa da bir qəlbimiz, bir ruhumuz, bir ürəyimiz təbii ki başqa cür döyünür. Bunu da Azərbaycan xalqı olaraq hamımız gözəl anlayırıq, gözəl bilirik. Allah Azərbaycanımızı qorusun, Allah dövlətimizi qorusun, Allah xalqımızı, millətimizi qorusun, Allah dövlət başçımızı qorusun və əlbəttə ki, bizim yanımızda olan Azərbaycanlıların yanında olan
hər bir kəsdən Allah razı olsun və dünyanın da hər bir yerində yaşayan bizim qürbətçilərimiz var. Belə xəbərlər onları da üzür təbii ki, buradan da hər birini salamlayırıq. Biz başlayırıq Elgiz Əliyevin o xoş avazıyla, ifasıyla, bəlkə ürəyinizə azca da olsa o notlarla xatirələri canlandıra bilək qəlbinizdə. Xoş gəldiniz Elgiz bəy. Çox sağ olun. Əslində düz vurğuladım, hə? Elə mahnı da xatirələrlə bağlıymış. Bəli, elə çox düzgün vurğuladınız. Xatirələr Allah Məhəmməd Bağır müəllimə rəhmət eləsin. Onun repertuarından olan bir mahnıdır. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Sizləri salamlayıram. Sizin bu gözəl proqram vasitəsilə bütün Azərbaycanımızı salamlayıram. Həmişə günlərimiz xoş olsun. Xatirələrimizdə yaxşı şeylər qalsın inşallah. Əhval-ruhiyyəmiz yaxşı olsun. Allah bizə heç vaxt acı gün göstərməsin. Amin, amin. Xoş gəldiniz. Xatirələrimiz təbii ki, fərqlidir. Xatirələr o qədərdir ki, xatirələr o qədər zəngindir ki. Amma bu xatirələri də əlbəttə ki, bizə yaşadan insanları unutmamalıyıq. Tariximizin hər anında bizə pislik edən insanları unutmuruq onsuz da, biz düşmənimizi də unutmuruq, bizə yaxşılıq edənləri də unutmuruq, yanımızda olanları da unutmuruq, bizə dəstək olanları da unutmuruq. Yəni, unutmuruq və unutmamalıyıq, unutturmamalıyıq. Haqqımız yoxdur. Unutmamalıyıq, unutturmamalıyıq. Allah bütün qazilərimizə can sağlığı versin. Çünki, bilməm, qazilərdən danışanda mən düşünürəm ki, onların həyat hekayəsi biraz fərqlidir, biraz yox, çox fərqlidir. Xatırlayırsınızsa, elə 44 günlük bizim müharibəmizdən sonra biz o qələbə sevincini yaşayarkən belə qazilərimizi studiyamıza dəvət etdik və onların elə hekayələri var idi ki, onların elə yaşanmış, elə təbii bir var, bu deyir, filmlərdə gördüyümüz hekayələr bir də var, doğrudan da mənəvi olaraq onların o qədər yaşadıqları var idi ki. Yəni, mən o efiri belə sona qədər idarə edə bilmədim. Çünki mən bilmədim qarşımdakı bu gənclər, özə yaşca da o qədər kiçikdirlər ki, yəni az yaşlıdırlar. Doğrudan mı onlar bütün bunları yaşayırlar, doğrudan? Yoxsa hansısa bir filmdən olur, hərdən biz o fantaziyamız o qədər yeridirik ki, o senariləri filan. Yəni, dəhşətli bir şey idi. Uşaqlıqda Rambo-ya bir əl çatmaz kimi baxırıq. Əslində o filmdir, amma o qəhrəmanı bizim Azərbaycanımızda canlı qəhrəmanlarımız, canlı Rambo dediklərimiz var. Bəli, bizim Rambolarımız da var, bizim Vandamlarımız da var. Doğrudan da bizim elə iqidlərimiz, elə qəhrəmanlarımız var ki, artıq bütöv bir filmə də yox, bütöv bir dastana qəhrəman ola biləcək, ad verə biləcək insanlar var və çox istəyirəm bizim gənclər onları yadlarında saxlayaraq böyüsünlər. Pərəstiş etdiyimiz simalar artıq dəyişir. Balaca bizim, hətta balaca oğlan uşaqları belə bugün əgər mübarizə tərəf gedirlərsə, onu nümunə bilərək böyüyürlərsə, əfsanədir. Bəli, demək ki, biz öz qəhrəmanlarımızı tanıyırıq və tanıdacaq bütün dünyaya. Qazilərimizdən danışmışkən də Elvin Orucov bizimlə bərabərdir. Qazimiz və bəyax dediyim kimi bütün bu yaşanmış hekayələri əslində gerçək həyatda yaşanmış insanlardan biri. Xoş gəldiniz. Sağ olun, minnətdarım. Buyurun. Salam, necəsiniz? Heç bir zaman unutmuram da mən o gənclərin burada studiyada bizimlə danışdıqlarını heç bir zaman unutmuram. Düzdür, deyir o xoş simamıza təbəssüm də yaranır. Çünki o artıq o yaşadıqlarını elə qəhrəmancasına danışır ki. Çünki canı sağlamdır, sağlam qayıdıb yuvasına. Amma onun yaşadıqları ona artıq bir ömür bəsdə deyilmi? Bəli, qazilər belədir. Mən əmrəcə özüm təqdim edim. Hər bir salam verirəm, tamaşaçılarımız da salam verirəm. Orucov Elvin, Afber qazisiyəm mən. Demək, qazilər canlı şəhidlər deyirik. Nəyə görə, onu da bir açıqlaması. Canlı şəhidlərdir. Çünki şəhidlərimiz öz qanı bahasına dövlətimizi, torpaqlarımızı qoruyub. Qazilərimiz də ki, bədənini hər hansı bir əzasını, hər hansı bir orqanı ötürüblər, mənə yaralar alıblar. Canı bahasına. Bəli, bir ömür bu yaraların ağırları ilə yaşayır. Yəni, bunlar
belə deyək, şəhidlərimizin elədiklərinin yanında heç nədir. Çünki biz hər şeyi birinci şəhidlərimizə borcluyuq. Yəni onlar bizə bu tarixi əsas yaşadan insanlardır. Çünki onlar öz qanı ilə, öz canı ilə bu dövlətə yəni sonuna qədər xidmət ediblər. Biz bu günlər yaralı olsaq da öz ailəmizin yanındayıq, mənim sevənlərimizin yanındayıq. Amma onların ailələri, demək olar şəhid ailələri, yəni bir evlad içisi hər zaman durur da. Biz onlara nə qədər bir evlad, necə deyim, onu əvəz eləməyə çalışsaq da, mütəmadi onların görüşünə getsək də, o şəhid ailələrini, yəni gözümüz çatan qədər də öz ətrafımızda mənəvi ən azı çalışırıq ki, müəyyən hər hansı bir işinə mi yetərək, hər hansı bir onları necə deyim, oğullarını müəyyən bir nələrisə danışanda ve onlara böyük bir fərəh sığdırır. Adi məsələn bizim silah yoldaşlarımız var, şəhid olublar. Bugün onların valideynlərinin görüşəndə valla bizə elə sarılırlar. Nə bilim, övladlarını sanki, görmüş kimi. Bu forma elə bir ki öz evlatlarını hiss edirlər. Bu formalarda onların qoxusunu hiss edirlər. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Mən hər birinin qarşısında baş əyirəm. Bəli, onların ruhu qarşısında baş əyirik. Və ailələr var. Bəli, analar, atalar qürur duyurlar. Övladı torpaq uğrunda şəhid oldu. Övladının canı, qanı bahasına biz bugün torpağa qürurla addım atırıq, ayağımızı möhkəm basırıq. Amma kim nə deyir desin, yəni valideyndir və biz o valideynə sən ağlama, gözyaşı tökmə, incinmə deyə bilmərik. Valideyn yəni bir övlad itirir, onun ağrısı bir başqa, amma o şəhidlik zirvəsinə ucalır, onun qüruru bir yəni başqa. Biz birazdan bizim tanınmış xalq artistimiz, bayaq dediyim kimi, bax, o valideynlərdən biri, o atalardan birini dəvət edəcəyik studiyamıza, reklamlardan sonra qayıdırıq. Davam edirik. Əziz tamaşaçılarımız həftənin cümə günündə, artıq həftənin son iş günündə, yayın yavaş-yavaş yaxınlaşdığı gözəl günlərdə inşallah ki, yaxşı xəbərlər alasınız və ümumiyyətlə dövlət olaraq, millət olaraq, Azərbaycan olaraq yaxşı xəbərlər alacağıq da. Alacağıq da. Sadəcə olaraq hərdən bax bu gələn şəhid xəbərləri təbii ki sarsır, bütün Azərbaycanı sarsır və onsuz da deyir, o, biz də gözləmədəyik, həmişə gözləmədəyik ki nə xəbər olacaq, nə xəbər gələcək və bayaq da qeyd elədiyim kimi mən düşünürəm ki bu dəfə bütün dualarımız və bu son illərdir bütün müqəddəs aylarımızda bütün dualarımız sırf əskərlərimizə aid olur. Allah əskərlərimizi qorusun, Allah qazilərimizə can sağlığı versin. Çünki nə qədər valideynin gözü yoldadır, nə qədər valideynin əli duadadır. Bütün anaların dualarını Allah qəbul etsin. Biz onsuz uşaqlıqdan bəri həmişə elə bilmişik ki, anaların duası daha tez qəbul olunur. İndi düşünün ki, o ananın övladı da bir əskərdirsə, o səngərdə bizi qoruyursa, torpağını, vətənini qoruyursa, o dualar necə qəbul olunan dualardır. Allah hər birinə yar olsun, Allah hər birinin yardımcısı olsun. Azərbaycanın bütün vətəndaşları, qürbətdə yaşayan, uzaqda yaşayan, yaxında yaşayan fərq eləmir. Hamımızın ürəyi vətənlə döyünür və hamımızın da qəlbində bir şəhidlik o deyir, zirvəsi var ki, o şəhidlərimizin hər birini öz yaxınımız kimi, doğmamız kimi, əzizimiz kimi bağrımıza basmışıq, ürəyimizə həqq etmişik və onları da heç bir zaman bütün dünyaya belə unutdurmayacağıq. Mən hərbi ekspertimiz Ramil Məmmədlini də dəvət etmək istəyirəm buram. Xoş gəlmişsiniz, səfalar gətirmişsiniz Ramil müəllim. Mən izləyicilərimizi istəyirəm birinci onu izah edək. Hərbi ekspert ümumiyyətlə nə deməkdir? Geniş açsaq. Düzün bilməsinizsə, çox sağ olun, təşəkkür edirəm. Oturum, yoxsa yaxşı danışaq. Ürəyiniz necə istəyir? Yəni, təbii ki, əyləşəcəksiniz, amma... Ümumiyyətlə, mən Azərbaycan dilində... Salam əleyküm, xoş gördük hər birinizi. Ümumiyyətlə, mən daha çox öz dilimizdə terminlərin istifadə olunmasının tərəfdarıyam. İşlədilməsinin tərəfdarıyam və həmişə də çıxışlarımda da, müsahibələrimdə də, danışanda da öz dilimizdə, yəni şəkilçiləri və hətta bizim dilimizə yaxın olan, dil qrupuna da aid olan xalqların, millətlərin, ölkələrin sözlərindən də belə istifadə etmirəm. Demək olar ki, 99%.
Ve o cümleden de verişi sonuna kadar güdeceğim. 100%. Hatta bu terminoloji meselelerde de çalışıram ki jurnalist dostlarımıza, hemkarlarımıza həmişə deyəm ki, çalışın ekspert sözündən biraz uzaq qaçasınız. Aha. Niyə? Çünki ekspert biraz çox böyük, biraz fundamental məna kəsb eləyir. Yəni adətən istiqamətlər üzrə ekspert olmaq mümkündür. Yəni deyək ki, məsələn hərbi sahəni nəzərdə tutun. Döyüş aviasiya vasitələri sahəsində ekspert ola bilərsən. İmkanları haqqında və yaxud da döyüşdə hansı formada fəaliyyət göstərməlidirlər, o haqda bilgin olmaya bilər. Amma sən hava hücumundan müdafiə sistemini daha yaxşı bilirsən. Bu təxminən jurnalistikada da belədir. Yəni, sosial mövzulardan və yaxud da siyasətdən yazan jurnalist ixtisaslaşmış, bunu məcbur etsən də bank sektoru haqqında yaza bilməz. Amma ümumiləşdirilmiş formada ekspert deyiləndir. Mən daha çox şərtçi, icmalçı, hələ Sovet dövründə bilirsiniz də Azərbaycan dilinin fundamental, akademik şəkildə inkişaf dövrü, elmi araşdırmaların yaradıldığı dövr, SSRİ dövrünə düşüb, da Sovet Azərbaycanının dövrünə düşüb. Bu həmin dövrdə, məsələn, ekspert sözü yox idi. İcmalçı var idi, şərhçi var idi. Yəni, məncə də şərhçi daha da belə rahat deyilmi? Məsələn. Əyləşin, çox xahiş edirəm. Yəni, ekspert biraz daha böyük məfhum bəlkə hiss olunur ona görə. Məsələn, sosial layihələrdə mən daha çox eşidirəm. Sosial verilişlərdə, yəni, yaxından, uzaqdan əlaqəsi olmayan bəzi insanlar mən ekspertəm deyib, gəlib orada eləşirlər. Yəni, onlar bəlkə də o ekspert sözünün ümumiyyətlə mənasını bilmirlər. Ümumiyyətlə, məsələn, məhkəmə sistemində, ədliyyə sistemində ekspertiza mərkəzi var. Bunlar məhkəmə ekspertiza mərkəzi. Şəhərdə yaşayanların böyük hissəsi onun harada yerləşdiyini bilir, Ədliyyə Nazirliyinin. Məsələn, orada konkret istiqamətlər üzrə ekspertlər var. Bunlar dövlətin rəsmi ekspertləridir. Məsələn, avtomobil nəqliyyat sektoru, dəmir yolu nəqliyyatı və yaxud da digər narkotik vasitələrin araşdırılması. Bunların hər birinin ayrıca lisensiyası var. Yəni, onların sənədi var ki, mən bu istiqamət üzrə ekspertim. Bir də bir məsələni deyim sizə, ümumiyyətlə söz düşmüş ki. O zaman hərbi şərhçimiz. Məsələn, mən deyim, jurnalist dostlarımıza da deyirəm ki, özlərinə də deyirəm hətta. Ki, politolog məsələ üçün, politolog kimi təqdim edirlər ya özlərini və yaxud da politolog kimi mətbuatda təqdim olunurlar. Ümumiyyətlə, politolog siyasət elmini öyrənən şəxsə deyilir. Yəni, politologiya deyək ki, fakültəsində və yaxud da kafedrasında politologiya elmini, yəni siyasət elmini öyrənən, siyasi nəzəriyyəni öyrənən və öyrədən adama politolog deyirlər. Amma siyasi proseslərdən danışan adam siyasi şərhçidir. Siyasi icmalçı. Məncə, politolog daha ağır və daha samballı eşidilir. Belə də, bizim son illər, son 20 ildə, 30 ildə müstəqillik əldə eləyəndən sonra bir çox xarici sözləri, latın sözlərini, türk sözlərini, türkçəsində olan sözləri götürüb, məsələn, onları təqdim edirlər və böyük bir fikir formalaşdırmalısa. Məsələn, uzman doktor filan kəs. Uzman nə deməkdir, məsələn? Uzman nə deməkdir? Yox, uzman nə deməkdir? Oxumuş, gəlmiş, bütün həkimlər oxuyur, gəlir. Uzman mütəxəssis deməkdir. Azərbaycan dilində uzun illərdir istifadə olunan mütəxəssis. Yəni, deyə bilərsiniz ki, bu ərəb sözüdür, amma 1000 ildir bizdədir və biz bu kifayət qədər təkmilləşib. Ona qalsa, gələk biz məktəb sözündən, müəllim sözündən, bütün elm, təhsillə bağlı bütün sözlərdən imtina edirik, çünki hamısı ərəb dilində. Məktəb, kitab, dəftər, qələm və s. Yəni, bu cür sözlər hamısı. Yəni, demək istəyirəm ki, maksimum şəkildə həmişə mən də çalışıram ki, Azərbaycan dilində danışam. Amma indi elə sözlər var ki, hərbi terminologiya ilə bağlı. Bunu Azərbaycan dilində, öz dilimizdə istifadə edir. Məsələn, taktikanın öz dilimizə məzmunlu tərcüməsini təqdim eləmək çətindir. Biz, məsəl üçün, dronu və yaxud da indi bəzilərimiz ifadə səsləndirir, İHA, SİHA deyirlər. Sonra Azərbaycan dilində biz o vaxt tərcümə elədik, o vaxt Azeri Defens jurnalı nəşr olunurdu. Mən o jurnalın redaktor idim, ilk hərbi texnoloji jurnalıdır, indi də nəşr olunur, amma başqa adıdır. Orada məsələn biz düşündük ki, bunun pilotsuz uçuş aparatı etsək daha yaxşı olar. Çünki insansız biraz mücərrət məna verirdi. İnsan biraz daha
ədəbi, bədii, biraz da tibbi, biologi. İnsan əli var. Daha çox ixtisasın adını demək yaxşıdır da, pilot, pilotsuz uçuş aparatı. Bundan sonra verişimizə qonaq gələn politologlar, ekspertlər, Cəmilə xanım, xahiş edirəm. Onlar mənə politolog, ekspert desələr belə deməyəcəm. Yox, şəhçi deyin. Şəhçi deyəcəyik. İndi onlar onu Allah rəhmət eləsin, Zümrüt xanım, Allah rəhmət eləsin, müəllimlərimiz olub. Murtuz Ələsgərov, Seyfəddin Qəndilov. Bunlar Sovet dövründə efirə çıxırdılar. Və onlar təqdim olunurdu siyasi şərhçi kimi. Hətta mərkəzi o vaxtda Moskva televiziyasında da o cür rus dilində o tərcümə ilə o formada adlanırdı. Politiçeski abazervasiyalı bu cür adlanırdı. Siyasi şərhçi adlanırdı. Mən və yaxud da digər, məsələn, Əzrəxana olub aptek, düzdür. Yeməkxana olub kafe, restoran. Sovet dövründə biz baxırdıq yeməkxana, yazılırdı. Aptek olurdu, aptek Əzrəxana. Hətta bir sözü deyirəm, bundan bu mövzunu... Müvəqqəti bağlı. Bu mövzunu buradan belə yekunlaşdıraq. Məsələn, yeməkxana adı görəndə bir çox insan ora getmir. Çünki düşünür ki, o yeməkxana yəqin ki, heç də kontingenti yaxşı olmayan bir yeməkxanadır. Ona görə getmir. Amma kafe yazılanda bu daha başqa bir məzmun daşıdığına görə kafe daha müasir və daha yaxşı səviyyəli, təmiz yer olduğu üçün ora gedir. Amma əslində, yəni Azərbaycan dilində kafe yox, yeməkxana daha düzgündür. Deyim ki, 50%-də sonra o kafedə, sonra gedir o kafeyə, 50% gedən adam sonra təəssüf edir. Ora getdiyinə görə görür ki, o qiymətdə aldadılır. Amma çox yerdə, məsələn, aptek də var, əczacı, əczaxana da var, görmüşəm. Amma çox az. Bizim cəmiyyətdə bunu deyim, yekunlaşdırır. Nə demək olar ki, yox səviyyəsində. Bunu deyim, yekunlaşdırıraq istəyirsiniz, yəni verilişin sahibisiniz. Biz Azərbaycan cəmiyyətində, məsələn, Qazaxıstanla bağlı fərqli fikirlər var. Daha çox deyirlər ki, onlar Rusiyaya yaxındır, rus dili daha çox istifadə olunur və s. Mən indi sizə bir şey deyim. Astana şəhərində, ölkənin paytaxtıdır. Astana şəhərində kafelərin, restoranların adı yazılır Aşxana. Aşxana. Aptek Əzrəxanadır. Aptek Əzrəxanadır. Əyləncə mərkəzi, bizdə yazılır mol yazıblar da. Ticaret mərkəzi. Xeyr, toyxana. Qədim türkçədə yazılır. Bu çox maraqlı bir mövzudur və xaş etsək siz bir dəfə də gəlin, rica edirəm sizdən. Biz Azərbaycan dilimizin zənginliyini bir daha bizim şərhçimizlə, Ramin bəylə onun üzərindən keçək. Yaxşı, hərbi şərhçi bəs biz onu necə qəbul edək? Yəni, hərbi şərhçi sizin işinizin adı nədir? Yəni, orada nə iş görürsünüz? Və bugünkü günü də şərh etməyinizi rica edirəm sizdən. Yox, yox, əstəğfurullah. Hərbi şərhçi adından göründüyü kimi hərbi prosesləri şərh edən adamdır. Bizdə daha çox hərbi şərhçi anlam mənası haqqında danışarkən Gözlər çoxuq sizin üzərinizdə olur o zaman. Və yaxud da, yox, hərbi şərhçiləri çağıran zaman daha çox hərbi siyasi mövzuda suallar verilir həmin adamlara. Və yaxud da hərbi vətənpərvərlik və yaxud da vətənpərvərlik mövzusunda suallar verilir. Çox təəssüf edirəm ki, bizdə böyük əksəriyyəti, efirə çıxan hərbi şərhçi kimi çıxan adamların, böyük əksəriyyətinin hərbi texnoloji sahə ilə bağlı bilikləri yüksək deyil. Və o öz üzərlərində də çoxu işləmir, çalışmır bu məsələ ilə bağlı. Məsələn, millimetrə diametr deyirlər, deyənlər var. Və yaxud da taktika ilə, taktiki mövqe ilə, strateji mövqeyin əhəmiyyətini analiz eləyə bilmirlər, izah eləyə bilmirlər ki, taktiki nədir? Məsələn, 2016-cı il aprel döyüşlərində Talış kəndi istiqamətində azad etdiyimiz yüksəkliklər taktiki mövqeylər idi. Strateji mövqeyi isə, deyək ki, bugün Suqovşanı götürmüşsə, artıq strateji mövqeydir. Yəni, gələcəkdə bir mövqeyi götürmüsənsə, gələcəkdə daha mövqey tutmaq məqsədi ilə o sənin taktiki mövqeyindir. Və yaxud da... Bir də məqsəd və arzu kimi... Daha ciddi məntəqəni götürmək üçün. Məsələn, Hadrut taktiki mövqeyidir, strateji mövqey məqsədimiz Şuşaydı, belə deyək də. Və yaxud da bir qədər aşağı hündürlükdə olan, yüksəklikdə olan mövqeyi götürürsən ki, daha yüksək mövqeyə gedib çatasan.
yüksəkliyə gedib çatasan. Yəni, bir çox məqamlar var ki, bunlarla bağlı analiz edən, bunları danışan adam, şərh edən bu şərhçidir və hərbi sahədə də danışan hərbi şərhçidir. Mən hərbi vətənpərvərlik mövzusunda çox danışmağı sevmirəm, ümumiyyətlə vətənpərvərliklə bağlı çox danışmağı sevmirəm. Daha çox bunu real həyata keçirən adamlar danışsa yaxşıdır. İndi qardaşımız məsələn döyüşçüdür, ön cəhbədə döyüşüb, irəlidə. Vətənpərvərlik hissləri onlarda daha çoxdur. Necə? Yəni, insan üçün ən vacib olan nədir? Onun həyatıdır da. Həyatıdır. Yəni, həyatdan vacib, bəzən deyirlər, həyatdan vacib, bəzi məqamlar var, elə məqam var ki, orada sən yalnız və yalnız sağ qalmaq haqqında düşünürsən. Əmin olun buna, canlı efirdir yəqin ki, canlı efirdir, mən deyim. Əmin olun ki, insanın heç bir əzizi, heç nəyi, daha detallara getmək istəmirəm, o anda adamın yadına düşmür. Ancaq sağ qalmaq haqqında fikirləşirsən ki, mən sağ qalmaq. Bəli, öz canını düşünürsən. Sağ qalım ki, övladımı görüm, sağ qalım ki, evimə qayda bilim. Bax, o hisslər orada artıq vətənpərvərli hissi ilə sintezə keçir, sintez olur. Yəni, mən həm məntəqəni almalıyam, həm də sağ qalmalıyam. Ona da təsir edən keçdiyi təlimlərdir, döyüş yoldaşlarıdır. Bir az da soyuqqanlılığıdır. O artıq ona qədər olan proseslərdir. Onu da aşılayan vətənpərvərlik hissidir ki, sən vətənpərvər olmalısan ki, gedib o ağrı, acıya, çətinliyə dözüb təlimlərdən keçib, gedib müəyyən məqsədivə çatmaq üçün. Daha doğrusu, dövlətin, xalqın, ölkəni o məqsədə çatdırmaq üçün sən bu mərhələləri özün ki, sən keçməlisən. Mənən də başqa cür onlar, yəni biz görürük kənardan, bir də o anı sizin dediyiniz kimi yaşayan insanlar var. Bəlkə də, bilməm, yəni belə şeylərdən demirəm ki, qorxan bizim gənclərimiz var. Amma o ölüm anında, o dəqiqələrdə, o saniyələrdə bilmirəm siz nələr yaşayırsınız. Və bu yaşadığınızı da bir ömür boyu özünüzlə bərabər onsuz da daşıyacaqsınız. Çünki mən o gəncə müsahibəsini heç bir zaman unutmuram. Düzdür, müsahibəsinin sonuna qədər də getmək istəmədim. Bilirdim ki, sonunda yaxşı bir sonluq yaşadı. Amma o necə danışdı? O müharibə dövründən sonra qazimiz... Cavan uşaq 18 ya 19 yaşında təsəvvür edin ki, özümü qoydum onun yerinə. Qadın hissiyatı biraz başqadır da, fərqlidir. Kişilərdə daha belə şücayətlisən, daha başqa cürsən, silaha qarşı, adicə yaralı insan görəndə, məsələn, mənim ürəyim gedər, yıxılaram. Amma siz axı bunu yaşamışsınız. Siz görün, nə qədər cansız bədən görmüşsünüz. Siz o anları yaşamışsınız və qazimiz danışır, deyir, yaralıyam, qaranlıqdır, hava qaralır və artıq mən bilirəm ki, mən ölürəm də, yavaş-yavaş ölürəm, qan itirirəm. Ətrafıma baxdım ki, hamı, bütün dostlarım artıq ölüblər, canlarını tapışırıblar və komandadan da gedən insanlar deyirlər ki, narahat olma, gedib kömək, dəstək gətirib gəlirik, getdilər. Onun qardaşımızın da orada ürəyi gedir, təsəvvür edin ki, ayılır, görür artıq. Gecə, qaranlıq, düşünür ki, gəlmədilər. Yəni, gəlməyəcəklər. Əslində, mən də düşünürəm ki, gəlməyəcəklər. Mən bilmirəm ki, o gedib öz mövqeyinə sağ-salama çatdı, ya çatmadı. Və mən qan itirirəm, ilahi, o anda insan nə düşünə bilər? Yavaş-yavaş ölürəm, mən ölümə gedirəm. Sizin dediyiniz kimi, bilmirəm artıq orada ailəsini düşünməyə vaxtı oldu mu, əzizlərini düşünməyə vaxtı oldu mu, bir də gözünü açır ki, ona ayıldırlar. Gəliblər, qayıdıblar, onun oradan yaralı canını götürürlər, gedirlər. Yəni, deyir, mən hələ də inanmıram, yaşadığıma inanmıram. Yəni, onun o danışdığı, inanın ki, mən o travma, mən hələ eşidəndə travma aldım. Və neçə ay onun təsirindən çıxa bilmədim ki, sən öləcəyini düşünə-düşünə, necə orada o soyuq daşın üstündə uzanıb gözləyə bilərsən ki, indi ölərəm bu dəqiqə ölərəm, indi ölərəm bu dəqiqə ölərəm, amma səni gəlib xilas eləyirlər. Bu artıq onun, məncə, siz yaşamışsınız bunu. Bu, ona bir ömür bəsdir. Düzdür, elədir. Mən 2016 aprel döyüşündə iştirak edib yaralanmışam, ayağımdan güllə yarası almışam, şax damardan dəyib güllə 5-5. Demək, bu anlar elə bir şeydir ki, yəni insan, birincisi Allah da Allah saxlayır insanı həqiqətən. Elə bir odun alığının içində girsən bilə də, yəni saxlayırsa hər bir mövqədə sən dayanırsan da o ağrıya. İkincisi də ki, insanın döyüş yoldaşları var. Belə deyək, insan
o səngərdə artıq döyüşürsə, bu hərbi forma geyinirsə, çöldə onun malı da ola bilər, mülkü də ola bilər, ailəsi, hər kəs MBM-dən çöldə qalır da, belə deyək. Orada artıq biz silah yoldaşlarımıza güvənirik. Artıq doğuma belə deyək, sənə anan da, atan da, öz güvəndiyin, öz yoldaşların olur. Yəni onlara sən çinili söküyüb, rahat şəkildə döyüşə gelirsən. Yəni mən öz gördüyümdən deyirəm, mən xüsusiyyətli qüvvələr mənsubuyam. Bizdə də ki, keçilən təlimlər az da olsa, yəqin bütün hər kəsə məlumdur. Yəni bu təlimlər o qədər keçirilir ki, yəni biz artıq o döyüşün ortasında bəzən bəlkə də nəyisə yaddan çıxardırsan, o an amma əzələ yaddaşı deyilən bir şey var. İnsan bir şey o qədər vərdiş davamlı təkrar edirsən ki, döyüş anında onu avtomatik özünün asılı olmadan düşünmədən bir onu edə bilirsən. Onu edirsən. Məsələn, insana adi bir dənə belə eləyəndə əlini qaldırır, özünü müdafiə edir də. O an məsələn silahın atış tərzi olsun və yaxud da özünü müdafiə olsun, bıçaqla hərəkət tərzi olsun, fərqi yoxdur. Yəni insanlar o qədər burada öyrədilir ki, təlimli zamanı. Yəni sən artıq döyüşdə bunu düşünmədən edirsən. Mən məsələn ayağımdan güllə yarası almışam. Aprel ayının 4-cü günü döyüşün son günü almışam mən döyüşü. Güldə arasını, məni döyüş yoldaşlarım davamlı olaraq haradasa 10-11 nəfər ardarda da belə deyək, hərəsi müəyyən bir yerə qədər aparıb deyəcək qədər. Yəni, səhər saat 8-də yaralanmışam, gün orta 2-yə qədər, yəni ilkin tibbi yardım göstərilmək şərtinlə məni o ərazidən təxliyə ediblər. Yəni, bu birinci o deməkdir ki, Azərbaycan əsgəri artıq müəyyən qədər inkişaf edib, artıq öz yerinə oturub. Necə? Bir yaralı ilkin tibbi yardım biz artıq döyüş sahəsində göstərə bilirik. Özünüz göstərirsiniz. Bəli, yəni bu bizim öz üzərimizdə olan ilkin tibbi yardım deyiləm. Məsələn də orada nə edə biləriksə, məsələn yara varsa da onu belə deyək də steril sağ olsun, rüqut olsun. Yəni o qan axmanın qarşısını alıb müəyyən bir hər hansı bir xəstəxanaya mı və yaxud da o ərazilərdə yaradılan belə deyək də səyyar hospitallar deyirlər, onlara çatdırmaq üçün. Yəni döyüş yoldaşlarımız bir-birinə kömək edir. Mən demək olar ki, döyüş anında belə deyim ki, yəni hər şey gözüm qabağından bir lent olaraq keçir də. Yəni insan düşünürsən ki, öləsən də. Yəni artıq sondur. Yəni güllə yarası almışsan və mənim ayağımdan çox qan itib. Mən o yaşadıqlarınızı bu dəqiqə. Bu dəqiqə. Yəni mən sözü kəsə bilmərəm. O yaşanmışlıqları da reklamdan sonra dinləyəcəyik. Davam edirik əziz tamaşaçılarımız. Deməli, bugün Respublikamızın xalq artisti Əlinur müəllim də bizimlə bərabər olacaqdı. Sadəcə olaraq teatrdan işlərin çoxluğundan çıxa bilmədiyi üçün gələ bilmədi. Əslində, onun, bilirsiniz, övladı da torpaq uğrunda, vətən uğrunda şəhid olmuş bizim qardaşlarımızdandır. Biz geniş ətraflı istəyirdik onunla danışmaq, amma bir tərəfdən də ürəyimdə bir buruqluq var idi. Əslində, biraz da istəmirdim bu barədə onunla danışmaq. Çünki hər dəfə efirlərdə bu suallar ona verilir, hər dəfə o bu barədə danışır. Və yaxud da dedim, axı, bəli, qürur duyurlar, qürur yerləridir, qürur mənbəyidir. Övladının şəhidliyi zirvəsinə ucalmağı ata üçün fəxirdir. Amma valideyn üçün də çox ağırdır. Yəni, övlad itkisi çox ağırdır. Ona görə çalışırıq ki, hər dəfə hər baxış nöqtəsindən baxa bilək. Ən azından qonağımızı duya bilək, onun yaşadıqlarına hörmətlə yanaşa bilək. Amma yenə də bizi izləyən azyaşlı tamaşaçılarımız üçün də bir nümunə olaraq istəyərdik ki, bugün övladı barəsində, bizim qəhrəmanımız barəsində o da söz açısın əlbəttə ki, biz gələcəkdə nə etməliyik, Rami müəllim? Birazdan danışacaq bunu. Elə etməliyik ki, bayaq dediyim kimi, bizim öz şəhidlərimiz, öz qəhrəmanlarımız, öz iqidlərimiz, elə bizim qazilərimiz, onların orada yaşadıqları, deyil bilməm, davam eləyəcəksin söhbətinizə yenidən. Qoy bizim gənc oğlan uşaqlarımız üçün nümunə olsun. Gənc oğlanlar xarici personajlara həsəd aparmaqdansa, öz obrazlarımız var. Yəni, özü həqiqi obrazlardır bunlar. Heç kimin fantaziyası, heç kimin quraşdırması və yaxud ağlın ucundan keçən qəhrəman obrazlar deyil. Bunlar bizim torpağımızın yetirdiyi, Azərbaycanın yetirdiyi qəhrəmanlardır, iqidlərdir. Və qoy elə böyüyənə kimi də nümunə olaraq qalsın, özləri də, bizim balacalarımız da onları yaşatsınlar. Qoy tariximizdə doğrudan da silinməz izləri var, o iz bir ömür boyu yaşasın. Mən tez təşəkkürlərimi bildirim ki, söhbətimiz bir də yarımçıq kəsilməsin. Elvin bəy, biz
hekayə demək istəyirdim, amma gerçək həyat hekayəsi olan sizin bu əhvalatınızı tamamlayaq. Deməli, ayağınızdan yara aldınız. İlkin müdaxiləni yenə bizim təbii ki, bu işi bilən və bu təhsili alan əskərlərimiz etdi. Bəli. Daha sonra isə... Bu təhsil deyəndə yəni, ilkin olaraq hər kəs öyrədilir burada. Yəni, xüsusən haqqının fərqi olur ki, yəni, hər döyüş şəraitindən çıxmağı bacarmalıdır. Müəyyən qədər hər silahı da atmağı bacarmalıdır. Profesional hərəsinin öz ixtisası olsa da, amma hər atıcı, hər belə deyə əsgər, zabit, gizi bütün silahlardan müəyyən qədər bacarıq olmalıdır. Məsələn, mən şəhid olsam, mənim silahımı döyüş şəraitində istifadə eləməyə bacarmalıdır başqa döyüş yoldaşlarım. Və burada olan insanlar seçilmiş insanlardır həqiqətən, çünki bunlar bir neçə təlimlərdən, kurslardan və bunlara biz belə deyə örnək insanları həmişə bizim olub, alıb gəlmişik, xüsusən atıq olaraq. Məsələn, bizdə aprel döyüşlərində elə insanlar şəhid oldu. Raqif Orucov, Murad Mirzəyev, Mühid Orucov, Vüqar Yusufov, Rabil Novruzov, Pəncəli. Yəni, bu insanlar həqiqətən qəhrəmandırlar və adlarını sadalmadığım bir neçə şəhidlər, davamlı olaraq da şəhidlərimiz. Mən burada bir şeydə nəzərə çatdım, sonra özümü deyərəm, yaralanmam. Bizdə iki qardaş var idi, Masalıdan. Əsgərli Nurlan, Əsgərli İntiqam. Biri 2016 aprel döyüşlərində şəhid oldu, Əsgərli Nurlan. Əsgərli İntiqam da son döyüşlər, vətən döyüşlərində, 2020 döyüşlərində şəhid oldu. Yəni, o 2016 aprel döyüşlərində mənlə eyni vaxtda xüsusən artıq qüvvələrə gəlmişdi Əsgərli Nurlan. Döyüş şəraitində elə oldu ki, minamyot bizdən haradasa bir məsafə, yəni az bir yaxın əraziyə düşdü. Minamyot onu parçalamışdı, yəni ortadan bölmüşdü. Yəni, bir insan o qədər təlimlərdə yəni, can qoyar, o qədər dövlətini sevər. Yəni, vətənpərvəri budur. Yəni, öz doğma qardaşının parçasını götürüb gəldi yəni, intiqam. O hissləri yaşamaq, nə bilim, burada heç kəs bəlkə də onu götürə bilməz. Həmin anda şok olar, həmin anda nə bilim, özünü itirər. Yəni, o insan başqa idi də, yəni, döyüşə, vətənpərvəri o qədər idi. Eyni döyüşdə oldu. Bəli, eyni qrupda, eyni xüsusənət qüvvələrdə idi. Və onun intiqamını almaq üçün 2020-ci döyüşlərdə vətən müharibəsinə qatıldı könüllü olaraq. Halbuki onu komandanımız da, yəni bir yuxarı təşkilat, yəni çəkmişdilər ki, sən girmə də döyüşə, sənin qardaşın artıq şəhid olub, evində iki oğludurlar. Yəni ehtiyac yoxdur da, ən azı sən ailənin dəstəyində ol. Amma bu insanın bu vətən eşqi, qardaşının intiqamını almaq, yəni bu döyüşlərdə də girdi, şəhid oldu. Allah rəhmət eləsin bütün şəhidlərimizə. Yəni onu demək istəyirəm, bizim xalq bununla seçilir. Yəni, öz torpağı uğrunda öz canını belə saymır da, yenə deyim. Bu gün onların davamçısı var, yəni, öz evladı var, Allah saxlasın. Yəni, o valideynlər onlarla təhsilini tapırlar. Düşünün, bir ailədən iki müharibədə ailəri, oğullar şəhid veriblər. İlahi, siz o valideynləri bir düşünün, yəni. Mən Zümrüt xanım, vətənpərvərlik budur, pafos deyil. Efirdə və yaxud da hansısa bir məkanda, məclisdə gəlişi gözəl sözlərlə danışıb, belə deyək də, özünü təqdim eləyən iş deyil. Vətənpərvərlik döyüş meydanındadır. Vətənpərvərlik, vətənpərvərlik, bax, burada bugün bu texniki imkanları, bu şəraiti bizə yaradıb, Elvin qardaşımızın efirə çıxıb, həqiqi vətənpərvərlikdən danışmasına şərait yaradanlardır. Vətənpərvər bu adamlardır. Yoxsa, həqiqətən, mən ona görə deyirəm, bəzən Azərbaycanda, bilirsiniz, demək istəmirdim, amma demək məcburiyyətindəyəm. Bəzi soydaşlarımız, millətimizin nümayəndələri yaxşı danışan adamlara daha çox inanırlar. Nəinki, az danışan və yaxud da reallığı həqiqəti deyən adamlara. Mən, məsələn, xüsusi təyinatlı qüvvələr, Elvin qardaşımız söhbət edir, danışır və adından göründüyü kimi xüsusi təyinatlıdır. Yəni, bu dünya hərb, dünya müasir hərb elmində, hərbi strukturunda, daha doğrusu, hərbi strukturunda son, belə demək mümkün olsa, son 70 ilin, 70 il ərzində formalaşan hərbi strukturdur. Yəni, deyək ki, İkinci Dünya Müharibəsində xüsusi təyinatlı anlayışı olmayıb, yəni struktur olmayıb, belə bir struktur olmayıb. Kəşfiyyat olub və kəşfiyyatçılar da
o bu günləri xüsusi təyinatların gördüyü işi qismən yerinə yetiriblər, qismən. Amma xüsusi təyinatlılıq artıq bu başlayıb İkinci Dünya Müharibəsindən sonra. Sonra görüblər ki, həqiqətən də bir çox hallarda döyüş meydanında qoşunlar problemlə üzləşirlər. Çünki hər şey kəşfiyyatçı görə bilməz. Mən üzr istəyirəm, Şuşada əsas öz damğasını vurdular, təyinatlı qüvvələr. Artıq dünya onları tanıdı. Yəni necə ora daxil olması, yəni hər kəs bundan danışır da, ən azı. Bəli, bəli, bəli. Həm Şuşada, həm Hadrutda daha əvvəlində, Hadrut döyüşü haqqında çox danışmırlar. Hadrutda... Bəli, ən qızğın döyüşlər orada gedir. Ən qızğın döyüşlər düşmənin arxa, belə deyək, arxa hissəsinə keçərək, arxadan manevr edərək Cəbrail istiqamətindən Hadrutu girdilər və Hadrut şəhərini götürdülər. Ondan da Azərbaycan ordusunun Şuşa istiqamətində olan mövqeylərinə çıxış imkanı əldə olunur. Dəhşətli bir şey. Qırmızı Bazar, sonra o Kirs istiqaməti filan. Yəni, demək istəyirəm ki, həqiqətən mən çox istəyərəm efirlərdə hərbi ilə bağlı, hərbiçilərimizlə bağlı daha çox verilişlərə yer verilsin. Daha çox deyəndə təbii ki, efir reyi var, o siyasəti var. Yəni, hər televiziyanın özünün efir siyasəti var. Orada o proqram təminatı, planlanması məsələsi var. Amma orada daha çox bunlara yer versələr daha yaxşı olar. Bilirsiniz, biraz ədəbi, bədii cümlələrdən istifadə edib, deyək, bir döyüşçü haqqında danışma... Şablon. Şablon, ədəbi... Məncə, döyüş yolundan danışsaq daha yaxşı olar. Düzdür. Döyüş yolundan, o bayaq dediyiniz, taktikalardan, strategiyalardan. Murad Mirzəyevin biraz əvvəl adını çəkdik, danışırdıq ondan bağlı. Murad Mirzəyev xüsusi təyinatlı qoşun birləşmələrinin, yəni mənsublarının yetişdirilməsi, ümumiyyətlə, bu sahədə çox az sayılı mütəxəssislərdən biri olub. Təkcə hərbiçi kimi yox, həm də tədris edən şəxs. Yəni, biri var komandir, yəni döyüşçü. Bir də var ki, bunun nəzəri tərəfini, praktik tərəfini öyrədən. Məsələn, onun haqqında mən baxıram televiziyalarımızda da verilişlərə kədərli notlar üzərində çəkilib. Çox əksəriyyət elədi. Biz kədərli, dərtli notlar üzərində qəhrəman döyüşçü haqqında çəkməzdir. Təsəvvür etsiniz, Mixailo, Mehdi Hüseynzadə haqqında film çəkiblər, anası ağlayır. Daha vətənpərvər çəkiblər. Yox, filmdə anası ağlayır. Biz onu qəhrəman hesab eləyə bilərikmi? Yəni, o nətər olur. Onu vurğuluyuruq. İndi, bəq, mən dediyim kimi... Yox, Mixailo haqqında film çəkiblər və filmdə anası ağlayır. Yaşamışlıqlar var axı. Biz amma Mehdi Hüseynzadənin filminə baxırıq. Uşaqlıqdan bu filmlərdir. Şücayət, vətənpərvərlik, nə bilim, istedad, savad və bunu döyüşdə istifadə eləmək. Və haradasa da o duyğusal ailə, sevgi ilə bağlı olan, ana, valideyn, bir xanıma sevgisi ilə, nə bilim, bacısına sevgisi ilə kiçik bir detaldır. Kiçik bir detaldır. Bizdə amma başlayır kədərlə filanla, çox... Bilmirəm, bu şeyləri dəyişmək lazım. Ona görə də aparıcı olaraq elə günlər oldu ki, mən məsələn göz yaşından danışa bilmədim. Və özümü ancaq mən elə təsəlli etdim ki, mən kədəri bir tərəfə qoymalıyam. Ən azından məsələn Elgiz, bizim dəyərli xanəndəmiz, səhv etmirəmsə, iki dayın şəhid olub, düzdürmü? Və yenə var doğmalardan, əzizlərdən. Var, bəli, bibim. Atam, biz mama deyirik, atam bacısını itirmişik, ailəlicə onlar. Ailəlicə onlar şəhid olublar. Yəni, duyğusal tərəflərimiz də var. Amma elə anlar olur ki, məsələn, bir çox tamaşaçılarımız arada bizi qınıyır. Ki, elə bilirlər ki, biz üzülmürük arada. Elə bilirlər ki, biz o qədər soyuqqanlı yaxınlaşırıq ki, halbuki mən özümü elə toparlayıram. Deyirəm, yəni, mənə dost da baxır, düşmən də baxır. Mən göz yaşından daha çox bu dəqiqə öz irəli getdiyimiz o addımlarımızdan danışmalıyam. Mən qəhrəmanlarımızın etdiklərindən danışmalıyam. Mən uşaqlara hansısa bir ismarıcı mesaj göndərməliyəm efir vasitəsilə. Göz yaşı, bəli, təbii ki, axıdırıq. Göz yaşı axıdırıq, çünki o görüntüləri görüb, o ananın fəryadını görüb, o şəhid, elə bizim üç şəhid verdik biz və o şəhidin övladının göz yaşını görüb. Kövrəlməyən varmı, Ramim əlim?
baxıram bayaqdan vidadi. Mən də insanam, mən də anayam, mən də kövrəlirəm, mən də ağlayıram. Yəni bu normal bir şeydir. Ya bu normaldır təbii, əlbəttə ki normal olmalıdır, amma vətənpərvərlik hissinin, bir söz düşmüşkən gəlir biz vətənpərvərlikdən danışırıqsa, bu hissin aşılanması üçün ki biz bunu hissi kimi aşılayırıq? Deyək ki 50 yaşında bir kişiyə vətənpərvərlik hissini aşılamaq üçün enerji sərf etmək və ağılsızlıqdır. Onsuz da qulaq asmayacaq sizə. Mədəni mənada desək. Onsuz da qulaq asmır onlar. Ya kanalı dəyişirlər. Biz vətənpərvərlik hissini gənc uşaq, gənc yeniyetmə və gənclərə planlaşdırılır. Bu istiqamətə başlamalıdır. Bu istiqamətə başlamalıdır. Onlarda da... Hətta məktəbdə də təlimlər verilməlidir. İndi bilmirəm, var yoxsa bizim dövrümüzdə məsələn hərbi dərs var. İndi də hərbi vətənpərvərlik. İndi də keçirlər. Hərbi hazırlıq dərsi. Hərbi hazırlıq, biz forma geyindirdilər bizə. O da bir başqa problemdir indi. Biz əməli başda dərsə girdik. Bizdə məsələn Alazda bir neçə məsələn yoldaşlar var, yaralanıb ehtiyatdadır. Bu ora müxtəlif məktəblərdə məsələn dərs deyirlər, şagirdlər yetişdirirlər, yarışlara göndərir, onları sıra hazırlığı, silahların atışı. Yəni mütəmadi çalışırlar ki, onları vətənpərvəri yaşayırlar. Döyüş yolu keçmiş. Onlarda məsələn zamin keçmiş. Yaxşı təşəbbüsdür. Döyüş yolu keçmiş hərbi qulluqçuları o istiqamətə yönəlir. Biraz bu Avropa o vaxt şurasından üzv olandan sonra onu da deyim. Bəzi öhdəliklər oldu Azərbaycana qarşı tələblər oldu ki, hərbi vətənpərvərlik kitabı daha doğrusu, hərbi hazırlıq kitabında bəzi ixtisarlar elədilər. Məsələn, biz Sovet dövründən sonra qalan kitabın üzərində biz keçdik, tədris planının üzərində. O elə bil, yarım hərbiçi hazırlayırdı. Sovet dövründə hərbi hazırlıq dərsində keçilənlər elə yarım hərbiçi idi. Elə bil, sadəcə maksimum sən hərbi geyimi dəyişib sırada dayanacaqdın. O qədər təkmil kitab idi. İndiki bir qədər dəyişdirilib, yumuşaldılıb. Mən neçə saniyə içərisində isə Kalaşnikovu mən sökürdüm, yığırdım dərsdə. Yəni biz təxminən... Yəni biz onları, hə, onları bizə də aşılayıblar, biz də keçmişik. İndi bildiyimə görə orta məktəblərdə o avtomatlar yoxdur. Mən çox az eşidirəm, bu barədə ona görə. Məsələn, bizdə müəyyən çalışırlar ki, təmin eləsinlər, yoxdur, tirlərdən istifadə edirlər daha çox. Amma müəyyən, məsələn, hərbi hissələrə aparırlar. Məsələn, bizdə yenə deyiləndə öz döyüş yoldaşlarımızda bacardıqları qədər hərb oyunlarına qatırlar ki, orada müəyyən silahlardan istifadə edə bilsinlər. Məsələn, bu yaxınlarda böyük bir təşkilədir, xüsus təyinatlı gənclik böyük bir tədbir təşkiləmişdi az yaşlılar arasında. Orada böyük bir, necə deyim, insanların maraq yaranmışdı ki, ora sırf yəni gedib nələri söyrənsin. Orada da iştirak edənlər bizim qüvvələrdən ehtiyata çıxan hərbiçilər idi. Bir də Gənclər İdman Nazirinin nümayəndələri ki, onlar dəstək vermişdilər. Yəni, müəyyən bir gənclərə. Bunların içərisində düşün ki, qadınlar da daha çox idi. Yəni, maraq o qədərdir ki, yəni, çalışırlar ki, nəsə öyrənsin də. Ay, ay, ay. Mən də həmişə həvəsim olub, yalan nə deyim. Hərbiyə? Hə, hərbiyə. Sadəcə olaraq soram, deyir o, fiziki olaraq hər bir şeyə hazır idim, amma ürək olaraq, ruh olaraq çox zəif idim. Ona görə bir addım geri çəkildim. Dayıların hansı istiqamətində, hansı istiqamətdə şəhid düşüblər? Harada? Ağdam döyüşlərində. Ağdam döyüşlərində. Biri itkin düşüb, əsir düşüb. Yəni xəbər yoxdur, bilməyib xəbər. Mən uşaq olanda hətta dayımdan o qədər şeyləri eşidirdim ki, ana tərəf Füzulidəndir. Daim illərdir elə o bölgədə düzdə heç vaxt danışmağımı istəmir bu barədə, əsəbləşir. O da qazidir və tank sürücüsü olub o. Yəni o tankda hətta o yaşadıqları başına gələnlər hələ müharibə dövründə danışdığı o qədər şey var idi ki, yəni biz uşaq idik, amma ağza açıq oturub bax belə ona qulaq asardıq. İndi də bizim balaca oğlanlar var, hərdən görürəm. Ən çox da 44 günlük müharibədən sonra başqa bir hava gəldi bizim gənclərimizə. İstər dövlət başçımızın söylədiyi ifadələrlə, onun danışdıqlarıyla, əməlləriylə, bizim şəhid düşmüş qəhrəmanlarımızın, iqidlərimizin əməlləri ilə, onların o şücayəti ilə başqa cür formalaşdılar elə bil. Amma bunu biz məktəbdə aşılamalıyız və davam etdirməliyik. Son 100 ildə demək olar ki, yəni, bizim qalibiyyət yoxdur idi də, ancaq biz torpaq vermişdik, bizim ərazilərdə müəyyən mənfur düşmənlərimiz nələr salmışdı. Bəli, yaralı idi. Amma biz 2016 apreldən sonra biz artıq nəyəsə əldə eləməyi bacardıq. Bizim xalqımız
o ruhu yüksəlir. Belə deyə də, tək ordunun gücü yox. Bütün Azərbaycan xalqının gücü var idi orada. Yəni, hər kəs çalışırdı ki, nəsə eləsin. Biz orada artıq ilk qalibiyyəti yaşadıq və onun davamlı da ki, vətən müharibəsində oldu. Bəli. Və inşallah davamlı da ki, bütün torpaqlarımız... Əskərlərimizə, şəhidlərimizin məkanı, yeri, onsu da cənnətdir. Məkanları cənnət olsun. Anaların əllərindən öpürəm. Şəhidlərimizin ruhu qarşısında baş əyirəm. Mən onların o şücaətini ömür boyu unutmaram. Bir avtobus qarşıda gedib, əl eləyib, gülən, sevinərək müharibəyə gedən gənclərimizi heç bir zaman unutmayacaq. Ramil Məmmədli, hərbi şərhçimiz, təşəkkür edirəm sizə də. Elvin Orucuq, qazimiz, Allah sizi var eləsin, Allah can sağlığı versin sizə. Elgiz, təşəkkür edirəm.